Şuvalan qəsəbəsindəki Ağır Atletika Akademiyasında Ağır Atletika üzrə qadınlar və kişilərdən ibarət yığma komandalarımızın təlim məşq toplanışı başlayıb. Yanvarın 8-dən startı verilən toplanış ayın 29-una qədər davam edəcək. Yığmanın baş məşqçisi Asif Məmmədov federasiya tərəfindən ağır atletlərin təlim məşq toplanışının yüksək səviyyədə keçməsi üçün hər bir şəraitin yaradıldığını bildirdi. İdmançılar da bu şəraitdən faydalanaraq intensiv məşqlərini həyata keçirirlər. Artıq biz 2018-ci ilin hazırlıqlarına yanvarın 8-dən başlamışıq. Şuvalan qəsəbəsində bildiyiniz kimi bizim Ağır Atletika Akademiyasında Azərbaycanın yığma komandasının qadınlar və kişilər arasında hər iki yəni komanda qadınlar və kişilər yığma komandalarımız burada Şuvalanda təlim məşq toplanışına başlamışıq. Təlim məşq toplanışı yüksək səviyyədə təşkil olunub. Federasiyamız tərəfindən bütün şərait yəni bu bazada Şuvalandakı Ağır Atletika Akademiyasının bazasında hər şey yüksək səviyyədə təşkil olunub. Təlim məşq toplanışımız yanvarın 28-29-na kimi davam edəcək. Bundan sonra isə yenə də təlim məşq toplanışlarımız davam ediləcəkdir. Yəni gələn fevral ayında məşq toplanışımız ölkə xaricində keçirilməsi nəzərdə tutulmuşdur. Hər şey yaxşıdır. İdmançılar intensiv olaraq məşqlərini davam etdirirlər. Ağır atletlərimiz ATV müsahibəsi zamanı yaradılan şəraitdən xeyli razılıq edərək məşqlərin yüksək səviyyədə keçdiyini vurğuladılar. Bizim üçün təlim məşq toplanışları təzə başlayıb. Hər bir şəraitimiz var. Bizim müəllimlərimizdən çox razıyıq. Bizim üçün yəni belə məşqlər keçirlər. Hər birimizlə ayrı-ayrı da maraqlanırlar. Şəraitimiz, yeməyimiz, qalmağımız, hər bir şey öz qaydasında. Belə inşallah gələn yarışlara hazırlaşırıq burada. Müəllimlərdən də, şəraitimizdən də razıyıq. Məşq özünüzə görə çox gözəldir. Məşqlər də Allah razı olsun. Hamısı yaxşı baxırlar. Federasiya da çox razıyıq. Hamısı yaxşı, hər şey. Hər cür şərait yaradılar ki, bizim üçün yarışlarda yaxşı çıxış eləyək. İnşallah bundan yaxşı olacaq. Qeyd edək ki, toplanışın məqsədi daxili və beynəlxalq yarışlara ən güclü heyətin hazırlanmasıdır.